Avropa İttifaqına üzv olan dövlətlər Ukraynaya hərbi yardım ayrılmasını təsdiqləməyib. Söhbət 20 milyard avroluq yardımdan gedir. İttifaqın bu addımı atmasının pərdəarxasında nələrin olduğu isə maraqlıdır. Bu hal Ukrayna üçün necə nəticələnə bilər? Növbəti sujetimizdən biləcəyik. Son zamanlarda Qərb ölkələri eləcə də Avropa İttifaqına üzv olan dövlətlərdə Ukraynaya yardımların edilməsi ilə bağlı müəyyən tərəddüdlər var. Üzv ölkələrin bəziləri Ukraynaya hərbi yardım göstərilməsinə qarşı çıxıb. İndiyədək rəsmi Kiyevə 100 milyard avroya yaxın yardım edən İttifaq indi bu ölkəyə 20 milyard avro ayrılmasını istəmir. Ekspertlər deyir ki, Ukraynaya yardım dünya dövlətləri üçün strateji və təhlükəsizlik məsələsidir. Ölkələri bu addıma sövq edən amillərdən biri də iqtisadi vəziyyətdir. Avropa İttifakının dövlətləri özdə müəyyən iqtisadi problemlər yaşayırlar və bu iqtisadi problemlər davamlı olaraq Ukraynaya yardım ayrılmasına, yaxud da ki, maliyyə vəsaiti ayrılmasına mane olur. Digər tərəfdən Avropa İttifaqı ölkələri və xüsusən ki, Almanya, Rusiya-Ukrayna müharibəsinin artıq sonlandırılmasının vacibliyini düşünürlər və hesab edirlər ki, əgər bu yardımlar ayrılmasa, nəticədə həm Rusiya, həm Ukrayna danışıqlar masası arxasında oturmağa bu və digər dərəcədə razılaşacaqlar. Analitiklərin fikrincə, Avropa İttifaqından Ukraynaya ayrılan vəsaitin həcminin azaldılmasına səbəb üzv ölkələrin daxilində gedən gərgin siyasi proseslərlə də bağlıdır. İttifaq ölkələrinin dəstəyi Ukraynalılar üçün böyük əhəmiyyət daşıyır. Müharibədən bəri Ukraynalıların dünyanın ikinci ordusu qarşısında duruş gətirməsində, mübarizə apara bilməsində həm özlərinin mübarizə əzmi böyük rol oynayıb təbii ki ilk növbədə, həmçinin də kənar yardımlar, o cümlədən də xüsusilə Avropa İttifaqının yardımları böyük əhəmiyyət daşıyır. Və əgər proses belə davam edərsə, yəni Avropa İttifaqı Ukraynaya hərbi yardımlarını dayandırarsa, bu Ukraynaya üçün çox ciddi mənfi mənada nəticələr doğura bilər. Bir ildən çoxdur davam edən Rusiya-Ukrayna müharibəsinin nəticələri təbii ki, bu dövlətləri dəstəkləyən ölkələrin də marağındadır. Müharibənin region üçün ağır nəticələrinin olduğunu göz önünə alan Avropa artıq Rusiya-Ukrayna savaşının bitməsini dəstəkləyir. Çünki müharibənin müddətinin uzanması münaqişə tərəfləri ilə yanaşı Avropa ölkələrinə də böyük təsir göstərir. Bu da ittifaq ərazisində təbii qaz təchizatı, eləcə də digər iqtisadi sahələrdə problemlərin yaranmasına səbəb olur. Yaranan vəziyyət isə göründüyü kimi edilən yardımlara məhdudiyyət qoyulması ilə nəticələnir.